Artıq Azərbaycan gəncləri öz intellektual məhsulları ilə dünyanın inkişaf etmiş ölkələrinin bazarlarına çıxır. Məsələn, Smart tətbiq layihəsi bir neçə ölkədə istifadə edilərək Instagramda reklam verənlərə uyğun blogeri seçmək imkanı yaradır. Yaxud Bel sütununun tənzimlənməsi üzrə gənc Azərbaycan alimlərinin layihəsi olan cihaz 2 ilə yaxındır ki, Kaliforniyada istifadə edilir. Azərbaycan proqramçılarının İslam maliyyəsi ilə bağlı yaratdığı daha bir mobil tətbiqdən isə Səudiyyə Ərəbistanında yararlanırlar. Azərbaycanda yaranaraq dünyaya yayılan bu cür nümunələr çoxdur və bu layihələrin əksəriyyəti startap kimi ilkin mərhələdə dövlətin dəstəyini qazanır. Kiçik və orta biznesin inkişafı agentliyi sədrinin müşaviri Zaur Qardaşov Real TV-yə bildirib ki, Azərbaycan öz startaplarının bütün dünyada uğur qazanmasında maraqlıdır. İlk grant müsabiqəmiz başa çatdı. 15 startap qalib oldu. Daha sonra demək olar ki, paralel olaraq biz startap şəhadətnaməsinin verilməsinə başladıq və bu hər iki tədbirlə bağlı startapın meyarları müəyyən edilmişdir Nazirlər Kabinetinin qərarı ilə və bu meyarlara da təxminən biz baxanda görürük ki, öz fəaliyyətində innovativliyi əhatə edən, yeni texnologiyaları mütləq tətbiq edən, sürətlə böyüyən, ixrac yönümlü, idxal əvəzləyici və s. bu kimi belə deyək, meyarları özündə birləşdirən və biznesə yeni başlayan subyektə startap deyilir. Azərbaycan startapçılarına şərait yaradılması məqsədi ilə hökumət səviyyəsində bir sıra ölkələrlə müqavilələr bağlanıb. Bu baxımdan Birləşmiş Ştatların 500 startap fondu ilə bağlanan müqavilə xüsusilə önəmlidir. Bu proqrama da kifayət qədər startapçılarımız müraciət ediblər. Eyni adlı təşkilatın, məsələn, təşəbbüsü ilə Kaliforniyada müəyyən bir Azərbaycan startapları ABŞ-a üz tutarlarsa, orada onlara müəyyən baza dəstəyinə ehtiyac olarsa, məsələn, Kaliforniyada ofis Azərbaycan adından ofis təsis edilib və bu ofisin missiyası məhz bu cür Azərbaycanlı startaplara dəstək olmaqdır. Azərbaycanın gənc layihəçiləri daha çox texnologiya sahəsində özlərini sınayırlar. Startaplar ənənəvi olaraq daha çox IT, rabitə, nəqliyyat, səhiyyə bugün daha çox aktuallaşır. Təhsil, consulting, yəni bu kimi sektorlara indi son illərdə yeni nəsil proteinlərin və qida məhsullarının aktuallaşması ilə bağlı, alternativ qida məhsullarının aktuallaşması ilə bağlı, hətta qida istehsalında özlərini göstərməyə çalışırlar. Göründüyü kimi Azərbaycan gəncliyi 4-cü sənaye inqilabı ərəfəsində zamanın çağırışlarını doğru hiss edir və təşəbbüs göstərir.